Formula 1 üzrə dünya çempionatında çıxış edən Red Bull komandası pilotu Max Verstappen ilə müqavilənin müddəti uzadılıb. Qazetas yarışın rəsmi saytına istinadən xəbər verir ki, 25 yaşlı sürücünün yeni sözləşməsi 2028-ci ilədək uzadılıb. Niderlandlı pilotun hazırki müqaviləsi 2023-cü ildə başa çatmalıydı. 2016-cı ildən Red Bull'da çıxış edən Verstappen ötən mövsüm kariyerasında ilk dəfə dünya çempionu olub. Qeyd edək ki, Formula 1 mövsümünə martın 20-sində Bəhreyndə start veriləcək. 10-12 iyunda Bakıda Azərbaycan Grand Prix'si təşkil olunacaq.